Salam dəyərli izləyicilər, hamınızı xoş gördük. Bugün sizinlə bir vaxtların məşhur sevilən şirniyyatlarından Brəniqin klassik reseplə hazırlama qaydasını bölüşəcəyik. Bu reseplə əla, ətirli, çox dadlı brəniqlər alınır. Sizdən ricamız bu videonu sona qədər izləyin. İzləməyə başlamamışdan qabaq bir saniyənizi ayırıb videonu like etməyi də unutmayın. Bu resept üçün bizə ümumi 260 qram, yəni 200 ml stəkandan stəkanı yerə vura-vura tam doldurmaq şərti ilə 1 dolu stəkan, üstə gəl 2 xörək qaşığı yarım şəkər tozu lazımdır. Ondan 1 xörək qaşığını qazançaya əlavə edirik. Qazançanı ocağın üzərinə qoyub, şəkər tozunu qəhvəyi rəngə çalana qədər biraz yandırırıq. Daha sonra bura 100 ml, yəni 200 ml stəkandan yarım stəkan su əlavə edib karamelli suda həll edirik. Ardınca bura qalan şəkər tozunu və ədviyyatları, darçın, zəncəfil, muskat cövüzü və hil əlavə edirik. Adından da göründüyü kimi pranik ədviyyatlı olur. Bura ədviyyatlar əlavə olunur. Siz desəniz, bura həmçinin 1-2 çimdik mixək, ətirli istiot, badyan və keşinç toxumu da əlavə edə bilərsiniz. Əgər ədviyyatı xoşlamırsınızsa, sadəcə vanil əlavə edin. Daha sonra isə qazı biraz azaldırıq. Götürdüyümüz ümumi 460 qram, yəni 200 ml stəkandan 3 stəkan yarım. Ələnmiş undan 200 qramını, yəni stəkan yarımını qazancadakı şərbətin üzərinə əlavə edib, çırpıcı ilə qarışdıra-qarışdıra, un şərbətlə tam qarışana dək ocağın üzərində saxlayıb xəmiri bişiririk. Tam qarışan kimi ocaqdan götürürük, kənarda xəmiri yoğuracağımız qaba əlavə edib onu biraz soyuduruq. Bura bir ədəd yumurta, 50 qram yumşalmış kərə yağı və bir çox da dolu olmayan çay qaşığı çay sodası əlavə edib bunları tam qarışana dək qatırıq. Ən sonda yerdə qalan 260 qram unu da əlavə edib pranik xəmirini yoğururuq. Nəticədə ələ yapışmayan, amma belə yumuşaq, bir qədər də axıcı xəmir alınır. Hazırladığımız bu xəmirdən 40 qramlıq, yəni balaca kənd yumurtası böyüklüyündə və yaxud da şəkər bura kündəsi böyüklüyündə hissələr qoparıb, yumurlayıb sova listinə düzürük. Sovaya verməmişdən qabaq kündələrin üzərindən əlimizlə azacıq basıb onları bir açıq yastıladırıq. Prənikləri əvvəlcədən isidilmiş 180 dərəcəli sobada 20-25 dəqiqə bişiririk. Prəniklər sobadan çıxdılar, göründüyü kimi əla alınıblar. Məsləhətli resepti siz də bu resiplə hazırlayın. Biz sizinlə bu vaxta qədər bir neçə prənik resepti bölüşmüşük, həmçinin şokoladlı prənik də eləmişik. O da ləzzətli olur.
Hamısının linkini bu video açıqlama bölməsində sizinlə paylaşacağam. Ardınca preaniklərin üzəri üçün qatı şərbət, yəni pomadka hazırlayırıq. Bunun üçün 150 qram şəkər kirşanı, yəni şəkər pudrası, üyüdülmüş şəkər tozu. 150 qram şəkər tozu götürürsünüz, onu qəhvəyüdəndə üyüdüb belə şəkər pudrası hazırlayırsınız və yaxud da şəkər pudrasını satışdan hazır da ala bilərsiniz. Şəkər pudrasını geniş bir qaba əlavə edirik. Üzərinə 2 çay qaşığı limon şirəsi və 7 çay qaşığı su əlavə edib qatırıq. Nəticədə orta qatılıqda pomadka alınmalıdır. Əgər duru olsa, preaniklərin üzərindən axıb gedəcək. Qatı da olsa, o zaman da yaxşı alınmayacaq. Ona görə də suyu ehtiyat əlavə edin. Sonuncu, 7-ci qaşığı hələ əlavə eləməyin. Yaxşı qarışdırın. Əgər ehtiyac varsa, onu da əlavə edərsiniz. Əgər pomadka duru alınıbsa, o zaman şəkər kirşanı əlavə edib onu qatlaşdıra da bilərsiniz. Preanikləri bir-bir hazırladığımız pomadkaya batırıb, qurumaları üçün yağlı bişirmə kağızının üzərinə düzürük. Preaniklərin üzərindəki şirə tam qurudusa, deməli onlar yeyilməyə hazırdırlar. Çay süfrəsinə ləzzətli preanikləri verə bilərik. Siz də bu reseplə hazırlayın. 100% əminəm ki, razı qalacaqsınız. Preanik xoşlayanlar, buradasınızmı? Yazın, kimlər xoşlayır preaniki? Çox ləzzətli bir təamdır çayla içməyə. Siz də hazırlayın. Əgər videonu bəyəndinizsə, like etmək yadınızdan çıxmasın. Sizin üçün like etmək çətin deyil, bir düyməyə toxunursunuz, amma bizim üçün çox əhəmiyyətlidir. Şərhlərinizi gözləyəcəyik. Siz də hazırlayın, şirin-şirin yeyin. Sürələriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.